Salam, hər vaxtınız xeyir olsun kanalımın dəyərli izləyiciləri, hörmətli müəllimlərimiz, xoş gördük hər birinizi kanalımda. Ümid edirəm ki, hər birinizin əhval-ruhiyyəsi yüksəkdir. Mən Gülşən Həşimova bugün sizlərə Azərbaycan dilindən MİQ və sertifikasiya imtahanında, xüsusən də sertifikasiya imtahanında müəllimlərimizin qarşılaşa biləcəyi sual tiplərini izahını təqdim edəcəm. Qeyd edim ki, bunlar model tipli testlərdir. Kanalımda hər gün sizlərə dəstək mahiyyətli həm mövzu izahları, test izahları, bundan əlavə Təhsil Nazirliyinin rəsmi proqramı əsasında izahlar paylaşılır. Bunlardan xəbərdar olmaq üçün nə edirik? Kanala abunə oluruq. Çünki abunə olmaq bilavasitə bizlərin xeyrinədir ki, kanalda yerləşdirilən izahları anındaca daxil olub izləyə bilək. Qeyd edim ki, əlaqə nömrəmiz aşağıda qeyd olunub 055-280-59-24. Əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyata düşə bilərsiniz. İndisə gəlin başlayaq suallarımızın izahına. Deməli, birinci sualımız təhlildir. Tərkibinə görə təhlil edəcəyik sözümüzü. Səsləndirəcəkdir sözünün tərkibinə görə təhlil hansı sxemə uyğundur? Sözün kökü nədir müəllimlər? Səs. Yəni, səs ismi. Səsdən səsləyirsən də kimisə. Səsdən səsləmək nə etmək? Kimisə səsləyirsən, sanki çağırırsan. Deyirəm, filan kəsi səslə, yəni çağır o mənada, yəni səsləmək. Deməli, sözün kökü səs, səsdən səslə. Səsləyirsən, beləcə səslənmiş olursan. Deməli, səslədən səslən, acaq-əcək zaman şəkilçisi, gələcək zaman, diri isə şəxs onluğu. Deməli, sözümün kökü nə oldu? Səs, səsdən səslənmək, səsləməkdən səslənmək, səslənməkdən səslənəcək, yəni acaq-əcək, gələcək zaman, diri isə şəxs onluğu. İki leksik, iki qramatik. Hansı variantımız olacaq? Təbii ki, B variantı. İki leksik, iki qramatik. Birinci testdə doğru cavabımız B. Keçək ikinci testdə. Bizdən dahiyanə sözünün fonetik təhlillə bağlı doğru olmayan fikir istəyir. Baxaq. Ümumiyyətcə sözümüzün tələffüsünü bura yazaq. Dahiyanə. Aha, deməli, söz necə yazılırsa elə tələffüs olunur. Sadəcə, fərqli məqamda ki, iki dənə uzanma var. Yəni, necə yazılırsa elə tələffüs olunur. Qeyd edim ki, uzanma onda səs və ya hərif fərqi ifadə etmir. Yəni, bunu düşünməyin ki, mən fərqli dedikdə onu nəzərdə tuturam. Xeyr. Yəni, sadəcə, iki uzanmamız var bu sözümüz. İndi bizdən bu sözlə bağlı, fonetik təhlillə bağlı düzgün olmayan fikir istəyir. Düzgün olmayan fikirlər gəlin görək hansıdır. Sözdə 7 səs, 7 hərf, 8 hərf var. Xeyr, səhvdir. Axı biz dedik, necə yazılır? Elə tələffüs olunur. Biri bu olacaq, biri götürdük. Sonra 2-yə baxaq. Ahəng qanuna tabi deyil. Bəli, A da var, İ də var. İncə də var, qalın da var. Bu doğru, bunu silirik. Bizə səhv lazımdır. 3-ə baxaq. Sözdə yalnız qarşılığı olmayan samitlər işlənmişdir. Baxaq, xeyr, D-nin axı qarşılığı var. Elə birinci samitimizə baxın, D. D-nin qarşılığı var axı, D, T. Yəni, ona görə bu da səhvdir. 3-ü götürdük. Yazısı və deyişi fərqlənir. Xeyr, bəyax dedik, fərqlənmir. Bir də 4-ü götürəcəyik. 1, 3, 4, C variantı. Deməli, ikinci sualımızda C variantı. Keçək, üçüncü suala. Üçüncü sualımız sintaktik təhlildir. Baxaq, gəlin təhlildir. Deyir, bu cavab imtahan götürən müəllimi şübhəsiz ki, qani etmədi. Xəbərimiz nə olacaq müəllimlər? Qani etmədi. Bu xəbər. Nə qani etmədi? Baxın, nə qani etmədi? Cavab. Cavab burada müftəda. Hansı cavab? Bu cavab. Bu burada təyin. Hansı müəllimi? İmtahan götürən. Baxın, burada imtahan götürən kimi müəllimi? Deməli, qani etmədi xəbərimiz. Nə qani etmədi? Cavab. Cavab müftədamız. Hansı cavab? Bu cavab. Bu təyinimiz, qeyd edim ki, işarə vəzdidir. Hansı müəllimi? İmtahan götürən müəllimi. Bu da yenə təyin. İki təyinimiz var. Qeyd edim ki, təyinimiz feili sifət tərkibi ilə ifadə olunur. Biri fikir versizsə işarə vəzni ilə bu. İmtahan götürən isə feili sifət tərkibi ilə. Hansı müəllimi? İmtahan götürən müəllimi. Müəllim isə tamamlıqdır. Deməli, hansı variantımız olacaq? E variantı. Təyin, mübtəda, təyin, tamamlıq, xəbər. Doğru cavabımız E. Keçək 4-cü testdə. Biri keçmiş zamanda olan feil deyil. Aha, yəni keçmiş zamanda deyir, olmasın da. Hansı zamanda olur olsun, təki keçmiş olmasın, amma feil olsun. Yadınızda saxlayın. Çünki burada şərtə diqqət verin. Deyir ki, biri keçmiş zamanda olan feil deyil. Yəni, feil olsun, amma keçmiş zamanda olmasın. İndi baxın C-yə, gəlinlər. Bu feildir və ya? Xeyr, feil deyil, axa. Bu isimdir. Kim? Gəlinlər. Bunu sildik. Qaldı 4 variantımız. İndi baxaq görək, A variantı gəlmişəm, miş keçmiş zamanda sildik. Yazdırmışdı, mış yenə də keçmiş zamanda sildik. Aldım,
Dıdi dudu keçmiş zamandı. Bunu da sildim. Bir dənə qaldı E variantı. Oxuyarmış. Ar şəkilçisi var. Gələcək zamanda. Dördüncü sualda doğru cevabımız E variantı. Bizə deyir ki, keçmiş zamanda olan feil deyil. Biz də gördük ki, E variantı keçmiş zamanda olan feil deyil. Hansı zamandadır? Gələcək zamanda. Doğru cevabımız E. Baxaq 5-ci sualımıza. Sözlərdən biri ümumi qrammatik mənasına görə fərqlənir. Yəni, burada hansı fərq olacaq? Bunu özümüz indi müşahidə edəcəyik. Necə? Baxın, dünənki sifətdir. Bunu sildi. Bayaqki sifətdir, sildi. Həmişəki sifətdir, sildi. Evdəki də sifətdir. Bir dənə qaldı E variantı sizinki. Sizinki isimdir. Bəzən elə bilirlər ki, sizinki sözü və yaxud sizinki, bizimki. Bunlar... Əvəzli bir növ stasiyası bağışlayır bizə ilk baxışdan. Amma xeyr, əvəzlik deyil. Sizinki, bizimki, məsələn deyirəm, gələn bizimkidir. Kimdir? Bizimki. Baxın, bizimki isimdir. Hə, deməli, bizə deyir ki, ümumi qrammatik mənasına görə fərqlidir. Doğru cavabımız olacaq E variantı. Hamısı sifət idi. Bir dənə sizinki isimdir. Keçək 6-ya. Yalnız hansı sualına cavab verən sifətləri göstərin. Yadınızda saxlayın müəllimlər. Əgər sifət hansı sualına cavab verirsə, bunun şəkilçisi ya çıdır, ya da daçıdır. Baxın, ya çı üstü 4-dür, ya da daçı üstü 4-dür. Daçı üstü 2-dir. 4 nə idi? Bir dəqiqə. Aha, ya çıdır, ya da daçı. Gəlin, elə belə yazaq. Ya çıdır, ya daçı. İndi bizə deyir ki, hansı sualına cavab verən sifətləri göstərin. Baxaq, görək çı və daçı şəkilçisi ilə bitən sifətlərimiz hansılardır? Elə A variantıdır. Çoxdan ki, çı var. Otaqdakı yenə də çı var. Axşamçı yenə də çı var. A variantı. Və məsələn, sizinki bayaq dedik ki, isimdir. Bundan da başqa, bir vəfa nadinc necə sualına cavab verir? Bunu da sildik. Yadınızda qalsın ki, bilavasitə bu bir növ qayda kimi deyim, bir öyrənilməsi lazım olan fakt kimi deyim. Q və daki şəkilçiləri nədir? Hansı sualına cavab verir? Yalnız bircə dənə sualı var. O da hansı sualıdır? Q və daki şəkilçisinin sualı nədir? Hansı? O da A variantındadır. Dairəvi necə sualına cavab verir? Tələbkar necə? Bir ədəb necə? Bir dənə A variantı çoxdan ki, otaqdakı axşam ki. Bunlar hansı sualına cavab verir? Baxaq 7-yə. Morfologiyada öyrənilir. Məlumə, morfologiya var, bir də var sintaksis. Bunlar Azərbaycan dilinin, Lorde də desək, canıdır, qanıdır. Yəni, bunlarsız biz Azərbaycan dilini təsəvvür edə bilmərik. Morfologiyada biz nitq hissələrini, onların dəyişməsini öyrənirik. Yəni, morfologiyada nitq hissələrindən söhbət gedir. Nitq hissələri nədir? İsimdir, sifətdir, saydır. Yəni, bu nitq hissələrindən söhbət gedir də düzdür. Əsas və köməkçi olmasından asılı olmayaraq. Deməli, morfologiyada nəyi öyrənirmişik? Nitq hissələrini. Bu doğrudur, elə C variantı olacaq da. Nitq normaları bu morfologiyada olmur. Ümumiyyətlə, normalar, belə deyərim ki, yuxarı sinfin məhsuludur. Söz birləşmələri sintaksisdə öyrənilir. Cümlə üzvləri sintaksisdə öyrənilir. Sözlərin mənşəyi, bu da leksikada öyrənilir. Milli alınma, qeyd edərdim ki, bunlar da leksikada öyrənilir. Morfologiyada deyil axı. Bir dənə ona görə qalır C variantım. Keçək digər sualımıza. 8-ci sualda qeyd olunub ki, yaralı yerə uzandı və ətrafı müşahidə etməyə başladı. Cümləsində mübtəda nə ilə ifadə olunmuşdur? Baxın, müşahidə etməyə başladı kim? Yaralı. Yaralı burada mübtədadır. Kim sualına cavab verən yaralı sözüdür. Yaralı mübtədamız nə ilə ifadə olunub? Sifətlə. Yaralı necə? Yəni, yaralı ayrılıqda necə sualına cavab verir? Sadəcə cümlədə əgər kim nə sualına cavab veribsə, deməli isimləşib. O demək deyil isimdir. Biz heç vaxt yaralı sözünə isim deyə bilmərik. Sadəcə isimləşib. Yəni, ismin xüsusiyyətlərini daşıyıb. Amma morfoloji cəhətdən yaralı sözü sifətdir. Bəli, yaralı necə? Yaralı. Yaralı yerə uzandı və ətrafı müşahidə etməyə başladı. Kim? Yaralı. Amma yaralı sözü yaralı necə? Necə sualına cavab verir? Ayrıqda necə sualına cavab verir? Bəli. Və morfoloji cəhətdən sifətdir. Sadəcə cümlədə isimləşib. Yəni, isimləşmək sifət. Doğru cavabımız C variantıdır. İsim deyil, feili sifət deyil, əvəzlik deyil, zərf deyil. Bir dənə qalır C variantım. İndi 9-cu sualımıza baxaq.
Fiili bağlamanın şəkilçilərini gözləm. Bu da rahatdır. Yəni, fiili bağlamanın şəkilçilərini soruşur. Ümumiyyətcə, təsiflənməyən fiilinin tərkib hissəsi də fiili bağlama. 3 dənə təsiflənməyən fiilimiz var. Məsdər, fiili sifət, fiili bağlama. Deməli, neçə təsiflənməyən fiilimiz var? 3. Məsdər, fiili sifət, fiili bağlama. Aha, indi bizdən fiili bağlamanın şəkilçilərini istəyir. Gəlin, baxaq. Biri olacaq araq götürəcəyik. Biri olacaq, deməli, malı, ası, bunlar feili sifətdir. Bunu silirik. Malı, ası da sildik. Sonra andanı götürəcəyik. Acaq da feili sifət şəkilçisidir. Bunu da çıxırıq. Sonra ıncanı götürəcəyik. Bu da feili bağlamadır. Sasiyə şərt şəklinin şəkilçisidir. Bunu da silirik. Anda feili sifətdir. Bunu da silirik. Madanı götürdük. Madan, mədən. Deməli, hansını götürdük? B variantı. Bu dığı da feili sifətindir. Qaldı, deməli, baxaq. 1, 4, 6, 9. Bizdən feili bağlamanı istəyirdi. Feili bağlama da B variantındadır. 1, 4, 6, 9. Doğru cavabımız B variantı. Keçək 10-cu sualımıza. Kök və şəkilçidən ibarət olan söz hansıdır? Gəlin təhlil edək. Məlumdur, yoxdan yoxuş yarana bilməz. Burada sözün kökü yoxuşdur. Çünki nəsə yox olub, yoxuşa düşmür. Və yaxud yox olub, yoxuş əmələ gəlmir. Onda görə sözün kökü yoxuşdur. Naxdan naxış olmur. Sözün kökü naxışdır. Nax deyə ümumiyyətcə sözümüz yoxdur axı. Çağdan çağır olmur, amma çağırdan çağırış olur. Deməli, sözün kökü nədir? Çağır, çağırdan çağırış. Iş burada leksik şəkilçədir. Baldan balış olmur. Yediyimiz baldan balış əmələ gəlmir. Deməli, sözün kökü nədir? Balış. Və yaxud qaydan qayış olmur. Ümumiyyətcə, qay nədir? Belə bir söz yoxdur. Və ya qay da deyə bir sözümüz yoxdur. Yəni, qaydan qayış olmaz. Yəni, bu məğzi ifadə edən bir şey yoxdur. Ona görə sözün kökü nədir? Qayış. Deməli, hamısında yoxuş, naxış, balış, qayış sadə sözlər oldu. Bir dənə C variantı düzətmə sözdür. Çağırdan çağırış yarandı. Doğru cavabımız C variantı. Kök və şəkilçidən ibarət olan sözlər hansılardır deyir. O da C variantıdır. Həm kök var, həm də şəkilçi var. Şəkilçimiz də leksik şəkilçidir. Doğru cavabımız C. Bu da bizim testlərimizin izahı. Ümid edirəm ki, izahlarımdan faydalana bilirsiniz. Xoş olursa bəyənməyi, paylaşmağı unutmuruq. Həmçinin öz dəyərli şərhlərimizi yazırıq. Əlaqə nömrəmiz aşağıdadır 055-280-5924. Əlaqə saxlayıb yeni qruplarımıza qeydiyyata düşə bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti izahlarda görüşmək ümidi ilə.